Martın 17-sində Ağamalı Qafarovun sədirliyi ilə Bakı Apellyasiya Məhkəməsində Azərbaycan ordusuna dəstək məqsədi ilə 2020-ci ilin iyulun 14-də keçirilən aksiya zamanı yaranmış insident faktına əsasən həbs edilən şəxslərin cinayət işi üzrə 1-ci qrupun məhkəmə prosesi davam edib. Təqsirləndirilən şəxslər ittihamı qəbul etmədiyini və siyasi sifariş olduğunu bildirib. Bugün məhkəmə prosesində əsasən zərər çəkmiş kimi təqdim olunan şəxslər danışdı. Bir qism onlar ifadə verdi və ifadələrlə bağlı istər müdafiəçilərin, vəkillərin istərsə də təqsirləndirilən şəxslərin verdiyi suallardan bəlli oldu ki, əslində ortada hər hansı xəsarətdən, ziyandan söhbət getmir, məsələlər aydınlaşdı. Hətta bir-birini təşkil edən ifadələr oldu və bəlli oldu ki, yəni formal olaraq, sadəcə olaraq istintaqın gedişində bunlar məsələlər formal olaraq yazılıbdır. Əslində ortada hər hansı bir xəsarət, ziyan məsələsi yoxdur. Daha sonra şahid ifadələri dinlənildi və şahid ifadələrdə demək olar ki, bütövlükdə hamısı, bilmənasiyyətli hamısı verdiyi ifadədə bildirdilər ki, buradakı təqsirləndirilən şəxsləri tanımırlar və yaxud da tanıdığı şəxslər də həmin prosesdə iştirak etməyibdir və ittiham olunan şəxslər, təqsirləndirilən şəxslərin həmin proseslərdə hər hansı Milli Məclisdə baş verən məsələlərdə hər hansı formada iştirakı yoxdur və onlar hər hansı hadisənin törədilməsində nə təşkilatçı qismində, nə icraçı qismində iştirak etməyiblər. Şahidlərə ifadə alınarkən, istintaqda onlara təhdid, işkəncə ilə bağlı hər hansı... Bəli, bir nəfər şahid, iki nəfər şahid bildirir ki, bu istiqamətdə onlara təsir göstərilir, yəni zorakılıq olur. Bugün zərər çəkmişlərin bir qismi və şahidlərin bir qismi dindirildi. Onların ifadələrinə indi qiymət verməyə hələ tezdir, çünki məhkəmə üçün özədə qiymət verməkdir. Lakin biz həqiqətin ortaya çıxması üçün, həqiqətin müəyyən olunması üçün vəkillər əllərindən gələni eylədirlər və hesab edirik ki, buna da müəyyən müddətdə nail olurlar. İndi gələcəkdə artıq sübutların təşkilatına keçəndə və ya çıxışlarda artıq bunlar hamısı açıqlanacaq. Çünki indidən onları demək biraz tez olar və ümid edirəm ki, məhkəmə də həmin bir gün o özünün şahid olduğu o araşdırmadan ədalətli qərar çıxardacaq. Mən Ayaz bəylə Ağşəhər Bakırda görüşmüşəm 5-10 dəqiqə, o da çıxıb evə gəldi yəni orada Milli Məclisin qarşısına getmək, ora kimlərsə səsləmək, elə bir şeylər olmamış, heç bir şey. Elə bu izahatı verdim. Bir də Binəqədidə mənə istintaq idarəsinə gətirmədiləri, orada mənə zorla yazdırmaqları, məndən videocunu almaq istəməkləri, bu şeylər var. Bunların heç birini, yəni, dedim ki, bunlar həqiqət deyil. Mənim həqiqət burada verdiyim öz ifadəm nədirsə, onu deyilir. Yəni, orada heç bir çevrilişsə, cəhd, başqa proseslər olmamış. Çağırış, sadə, elə bir şeylər yox. Növbəti məhkəmə iclası 31 mart saat 10:30-a təyin edilib. Türkan Bəşir, Amerikanın səsi üçün.